sensen benim solum, sağım. Sensen yakınım, uzağım. Senden özge kim var axı meydanda? Allah. Keşikçisən yerin uca, dustağınıq gündüz gecə, dünya adlı bu qoca zindanda. Allah. Nə bir dinib danışırsan, nə hal əhval soruşursan, bir ruh kimi dolaşırsan hər canda. Allah. Sənsən hamının son andı, sənsiz nə varsa yalandı, mələk də sənin qulundu, şeytan da. Allah. Gözümüzü özün qapa, göz yumunca haqqı tapaq, hər ağızdan bir söz qopar son anda. Allah, Allah, Allah.